O zaman yeni mövzumuz. Bu zərfdir. Zərf demək olar ki, sifətdə anlattıqlarımızın təkrarı kimi bir şey olacaq. Əsas hissələr deyəcəm sizə və qeydlərinizi alarsınız. Gəlsə, zərf hərəkətə aid hər şeyi bildirir. Yəni, nə zaman olmasını, harada olmasını, hansı şəraitdə olmasını, necə olmasını, niyə olmasını, bildiyin hərəkətə aid hər şeyi zərflə təyin edirsən. Tamam mı? Bu birinci şərtimiz. Və əlavə məlumat verim ki, zərf qəbula elə də düşən bir mövzu deyil. İldən ilə hər dəfə, hər il bir şayiə gəzir ki, artıq zərfi salmayacaqlar, amma bir ehtimal da keçilir. Çünki DİM'in verdiği illik siyahıda, proqram mövzuları siyahısında adı olur. Ona görə də biz müəllimlər bunu keçirik. Tamam? Sonra bəs zərf təkcə hərəkəti, təkcə feili mi təyin edir? Yox. Zərf eyni zamanda, bax burada altından xətt çəkdiyim nümunədə olduğu kimi, zərf sifəti də təyin edir. Ki bu sizə eləyəcəyim sınaqda düşəcək. Qəsdən yazacaq ki, extreme hot. Extreme son dərəcədir, hot da isti deməkdir. Bu sadəcə hal-hazırda ikisi də sifətdir. Sifət sifəti təyin eləyər mi qardaşım? Yox. Bayaq təkrar edirəm. Sifəti nə təyin eləyər? Zərf təyin eləyər. Və biz zərfi birazdan şəkilçilərdə də görəcəksiniz ki, LY şəkilçisiylə qururuq. Yəni sən necə deyim? Hədsiz isti mi deyərsən, yoxsa hədsiz dərəcədə isti mi deyərsən? Hepsi Bəli, bax onun o hədsiz dərəcədə olması üçün sən bunu neynəməlisən? zerre LY ilə çevirməlisən zərfə. Zərf düzəldən şəkilçimiz artıq sizə məlumdur ki, bu LY-dır. Azərbaycan da tələffüzündə isə L-yı. Hədsiz dərəcədə isti demək üçün birinci ifadəmiz zərf olmalıdır. Tamam? Sonra zərf hətta zərfi də təyin eləyir. Burada gördüyün kimi ikinci gələn zərfdir. Birinci gələn o da zərfdir. Zərf hətta feili sifətdə təyin eləyir. Badly made, pis şəkildə tikilmiş deməkdir. Pis şəkildə hazırlanmış deməkdir. Quite well isə olduqca yaxşı deməkdir. Yəni buradakı olduqca ingilis dilində zərfdir, yaxşı isə sifətdir. Sonra pis şəkildə, indi burada pis yazıbdır, amma daha dəqiq tərcüməsi bunun pis şəkildədir. Pis şəkildə tikilmiş deyəndə də burada mış mış muş muş mənası ilə qurulmuş bu ifadəmiz feili sifətdir. Pis isə, yəni pis şəkildə olan qismi isə zərfdir. Əsas bizi maraqlandıran birinci nümunədir. Yəni bu birinci nümunəyə diqqət eləyin. Bu bizə lazım olacaq. Zərfin quruluşundan danışaq. Zərfin bizdə gördüyünüz kimi 3 quruluşu var. Sadə, düzəltmə, mürəkkəb. Zaten siz eyni mövzunu isimdə də, sifətdə də gördünüz. Sadə zərflər bir kökdən ibarətdir. Məsəl üçün soon, tezliklə, now, indi, zəyə, hiyə. Bu gördüyünüz ifadələr fikir verirsə bir kökdən ibarətdir. Ona görə bunlara sadə deyirik. Düzəltmələr isə əsasən LY ilə düzəlir. Bayaq yuxarıda bir nümunə göstərdim ona. Gəlsə, slow yavaş deməkdir. Yəni sifət. Yavaşca demək üçün onu artırırsan slowly. LY artırırsan olur. Yavaşca, yavaş şəkildə. Təkcə sifətdən zərf düzəlmir, eyni zamanda fikir verirsə sağdakı nümunələrdə isimlərdən də zərf düzələ bilir. Day, gün, nə? Gündəlik ifadəsi isə je fikir verirsə zərfə çevrilibdir. Elə də digərləri həftəlik, aylıq və illik sözləri. Amma bir məsələ var. Gördüyünüz hər LY-a zərf deyə müraciət edə bilməzsiniz. Bu xüsusi siyahıdır. Mən bunu sizdən soruşacağım. Gördüyünüz ifadələr sonlarında ly olsa da bunlar zərf değiller. Bunlar sifətdirlər. Sabah birisi gün
Hərəkəti, feili təyin eləyəndə bu ifadələrdən istifadə eləyə bilməyəcəyiz. Çünki niyə? Bunlar sifətdirlər. Sifətdən nə təyin olunur, qardaşım? İsim təyin olunur. İşte buna görə sizə xəbərdarlıq edirəm. Məsəl üçün, friendly, mehriban deməkdir. Lovely, sevimli, ugly, çirkin. Fikir versə öz dilimizdə də biz bunları ismin qarşısına veririk. Zəhmət olmasa mikrofonumuzu bağlayaq. Sonra lonely. Bax bu ifadə xüsusən bizdə fərqlənəcək. Çünki bunun bir sinonimi var. O da alone. Alone zərfdir. Tənha deməkdir. Lonely isə yenə eyni mənada işlənən lonely isə nədir? Sifət. Yəni sabah birisi gün mən desəm ki Ali lives, Ali yaşayır. Yaşamaqda hərəkət var mı gənclər? Var. Feili biz nə ilə təyin edirik dedik? Zərflə. Biz indi zərf axtararkən bura lonely verməli yoxsa alone? Alone. Bəli. Amma halbuki mən sizə öyrətdim ki, ly ilə bitənlər zərfdir. Deməli bu istisnai halı bilməlisiniz. Bu sözləri əzbərləməlisiniz ki, bu qabağında, solunda və sağında ulduz işarəsi qoyduğum siyahını əzbərləməlisiniz ki, sabah qarışdırmayasınız. Tamam? Bax belə. Əgər sualınız yoxdursa, davam eləyək. Burada bizə əlavə məlumat verir ki, əgər yuxarıdakı sifətləri zərf kimi istifadə etmək istəsəniz, onları in a way və yaxud da ki, in a manner ifadələrinin tərkibində işlədərək zərf kimi işlədə bilərsiniz. He speaks to me in a friendly way deyəndə, bax bu iminli bu struktura görə bu artıq zərf kimi olubdur. İmtihana bu şəkildə suallar düşmür qəbula, amma sadəcə əlavə məlumat kimi olsun istədim. Çünki videonu təkcə şagirdlər yox, həm də müəllimlər izləyir, onlar üçün də əlavə məlumat olar. Sonra, deməli gənclər, növbəti şəkilçimiz word-dur, bu istiqamət bildirir, word, words. İsimlərin və yaxud da ki, hansısa bir yön istiqamət bildirən ifadənin arxasına word-u qoyduğunuz zaman ora doğru getdiyinizi bildirirsiniz. Northward, şimala doğru, southward, cənuba doğru, okay, backward, geriyə doğru. Bax, bu şəkildə ifadələr yaranır. Bu da elə də imtihana düşən bir deməli şəkilçi deyil. Əsas hissələr sizə ulduzlayaraq göstərir. Növbəti başlığımıza keçək. Növbəti başlığımız mürəkkəblərdir. Mürəkkəblər də digər deməli, nitq hissələrində olduğu kimi fikir verirsiniz. İki sözdən yaranır və ona görə də biz bunları adlandırırıq. Mürəkkəb. Any, how, some, times, no, where. İki söz var hamısının. Compounddurlar ona görə də. Belə gəlsən. Bunun üzərində durmağa ehtiyac, yenə təkrar deyirəm, yoxdur. Belə qəbul mövzusu ümumiyyətcə düşmür. Sonra, burada əlavə məlumatlarımız var. Sadəcə yavaş-yavaş keçirəm ki, bəlkə kiməsə lazım olar. Burada sizə sadəcə 5-ci hissəni, daha sonraki dərslərimizdə, İrəlidə, deməli, zaman mövzusunda xüsusən də lazım olacağına görə xatırlatmaq istəyirəm. Niyə? Bu gördüyünüz təkrar tezis zərfləri always, often, usually, sometimes, seldom, rarely, never kimi təkrar tezis zərfləri feildən, əsas feildən əvvəl gəlir. Tamam, bir dənə sırf bu məlumatı demək üçün dayandım burada. İrəlidə bir daha deyəcəm bu məsələni sizə. Davam eləyək. Gənclər imtihana düşə biləcək işte növbəti mövzumuz budur. Bunu xüsusən ulduzluyuram. Çünki bu gördüyünüz ifadələr cümlədə həm sifət, həm zərf kimi istifadə oluna bilirlər. Fast, sürətli, hard, gərgin, late, gec, little, az, early, erkən, much, çox. High, yuxarı, low, aşağı, near, yaxın, long, uzun. Bəs, ay müəllim, biz hardan bilək ki, bu həmin cümlədə sifət yoxsa zərf kimi istifadə olunacaq? Böyük ehtimal bu sualı soruşacaqsınız. Gənclər, təyin etdiyiniz sözdən asılıdır.
Əgər sən burada qabağından oxdan çəkərək göstərdiyim cümlədəki kimi runner ismi təyin edirsənsə, runner qaçıcı deməkdir. İsmi təyin edirsənsə, bu cümlədə fast, sürətli sözü nə kimi istifadə olunub deməkdir? Sifət. Sifət kimi. Bəli. Yox, he runs fast deyirsənsə, he runs fast deyirsənsə, o sürətli qaçır tərcüməsi verən bu ifadədə qaçmağı təyin edirsənsə, fast nə kimi istifadə olunub? Zarf. Zərf kimi. Qısacası, Yani zarftan sonra gelirse malum isim. Qasım, Sifat. əgər isim təyin olunursa sifətdir, feil təyin olunubsa zərfdir. Sənin dediyində qəşəng bir sadələşmə var, Qasım. Əgər cümlənin sonunda gəlibsə, avtomatik anlamaq olar ki, burada bu zərf kimi istifadə olunub. Bak, bu Evet. işin birazını asanlaşdırır. Yox, cümlənin ortasında biraz boşluq yaranıbsa, deməli biz orada anlayacağız ki, bu ismi təyin edəcək və sifət olmalıdır. Amma bax, həmişə belə olacaq deyə bir şey yoxdur. Sadəcə yeni başlayanlar üçün, ingiliscəsi zəif olanlar üçün ən azından bir ümid yeri olsun deyə bax buna yanaşmaq olar. Tamam mı? Ben. Bax belə. Yaxşı gənclər, təkrar elədik ki, bu ifadələr nəyi təyin etdiyindən asılı olaraq sifət və ya zərf kimi istifadə oluna bilərlər. İsim təyin edirsə sifətdir, hərəkət təyin edirsə, feil təyin edirsə zərfdir. Bax belə. Birazdan mən bunların arasından later, harda, sonra haya, near'a toxunacağım təkrar. Bunlar başqa mövzuda bir daha qabağımıza çıxacaqlar. Burada xəbərdarlıq eləyim ki, sabah birisi gün qəsdən bax burada zərf kimi işlənə biləcəyi yerdə fastlı yaza bilərlər. Belə bir ifadə götürmək olar mı sizcə? Evet. Çünki Hayır. fast özü həm sifət, həm zərfdir. Onu təkrar ly ilə zərf eləməyə ehtiyac yoxdur. Tamam? Belə. Sonra növbəti imtahana düşəcək başlığımıza baxaq. Bunu da ulduzlayıram. Bunlar xüsusi mövzulardır. 11-lərimizə lazım olan mövzulardır. Gənclər, be olmaq. Become onun sinonimi olmaq. Get olmaq. Seem görünmək, look görünmək. Sinonim ifadələri yanaşı veriblər. Feel hiss etmək. Sound səslənmək. Taste dad vermək. Smell iyi vermək və ya qoxumaq. Gənclər, bax bu ilk hissədəki, bura qədərki ifadələrdən, hatta sound'u da bura aid eləmək olar. Bir dənə bax bu üstündən işarələdiklərimi çıxmaq şərtiylə. Bu digər ifadələr, be, become, get, seem, feel və sound kimi ifadələr hərəkət ifadə eləmirlər. Çünki olmaq deyərkən bir hərəkət görürsən mi burada? Yox. Görünmək deyərkən bir hərəkət var mı burada? Yox. Sən görünərkən qeyri-adi hərəkətlər eləyirsən mi? Bədənin tərpənir mi? Yox. Hiss edirəm deyəndə bədənin tərpənir mi? Hərəkət olur mu? Yox. Mahnı səslənir dediğin zaman bir hərəkət var mı orada? Yox. Qısacası hərəkət olmayan bu ifadələri biz nəylə təyin edəcəyik? Sifətlə yoxsa zərflə? Bəli, sifətlə. Yəni sən I shall become dediyin zaman, mən çalışqan olacağam dediyin zaman diligent verərsən, yoxsa diligently? Əlbəttə ki, sən olmaqda hərəkət olmadığını artıq bildiyinə görə bura zərf yox. Nə verərsən? Sifət verərsən. İşte məsələ budur. Məsəl üçün sən qayıdıb desən ki, deməli, I feel, məsəl üçün, good deyərsən, yoxsa well deyərsən? Evet.
Çünki hissetmək hərəkət bildirmir. Burada hərəkət yoxdur. Hərəkət olmayan yerə zərf verilməz. Nə Verim. verirlər? Sifət verirlər. Sifət. Buradan da anladık ki, good sifətdir, well zərfdir. Halbuki ikisinin de mənası nə deməkdir? Yaxşı deməkdir. Aydındır. Bəlmə. Okey, gəlsək. İndi ulduzladığım sözlərə baxaq. Görək bunların dərdi nədir? Bu ulduzladığım sözlər look, görünmək, taste, dad vermək, smell, iyi vermək. Bu ifadələr iki dənə məna verirlər. İki məna verirlərsə, deməli bunların mənalarına görə izah eləməliyik. Əgər desəm ki, Ali looks, Ali görünür. Angry yoxsa angrily? Angry. Angrily. Çünki Ali'nin görünməyində hərəkət yoxdur. Ona görə mən ona zərf yox nə verəcəm? Sifət verəcəm. Evet. Amma desəm ki, Ali looks at me angrily. Bəli. Mənə acıqlı baxırdı. Look'un yanına at gələn kimi anladın ki, o nə hansı sözə çevrildi? Baxmağa. Bayaqki görünmək olan looks yanına at gələn kimi oldu. Baxmaq və baxmaqda hərəkət var deyə mən onu nə ilə təyin edəcəm? Angry. Zərflə təyin edəcəm. Aydındır mı? Bəli, Gördünüz verdiyim mənalar. Sonra keçək növbəti məsələyə. Elə də digərləri. Məsəl üçün, desəm ki, yemək yaxşı dadır. Məsəl üçün, bir dənə də yemək adı yazaq. Milli yeməklərimizdən dolma. Yemək adları, xüsusi adlardır. Tərcümə olunmur ingilisində. Dolma. Tastes. İndi qardaşlar, yenə bayaqki sizə tanış olan ifadəni yazın. Good yoxsa well? Good. Çünki mənim bey, hərəkət edir, dadına baxır. Ayqa, dolma, dad verir. Mənim dad verir. Dad verirsə, sən sifət istifadə edərsən, yoxsa zərf? Sifət. Mənim sifət. Elə bilim dadmaq. Dolma hərəkət edir deyəndə qorxdum bir an, yəni. Mən hələ hərəkət edən dolma görməmişəm indiyənə qədər. Ona görə nə verirsən Qasım müəllim? Sifət mənim. Bəli. Yox, qayıdıb desəm ki, məsəl üçün, bax, eyni burada olduğu kimi, Qasım, tastes, Qasım acıbdır, dolmanı dadır, quick yoxsa quickly? Quickly. Quickly. Çünki Qasımın dadmağında hərəkət var. Mən onu sifətlə yox, nə ilə təyin edəcəm? Zərf. Qasım cəld şəkildə dolmanı dadırsa, hərəkət var və avtomatik zərf verməliyəm. Yəni, cümlənin başındakı ismə baxmaq lazımdır. Əgər söhbət dad verməkdən gedirsə, sifət lazımdır. Kimsə nəyisə dadırsa, zərf lazımdır. Tamam? Sonra eyni şəkildə o birinin də nümunəsini deyim. Bu da iyiləmək və qoxlamaq və yaxud da ki, iyi vermək mənası olan. Məsəl üçün, yenə desəm ki, eyni şəkildə yenə milli yeməyimizi yazaq. Desək ki, dolma, smells, dolma iyi verir. Məsəl üçün, yenə yaxşı ifadələrdən istifadə edək. İştahımız qaçmasın. Good, well, təkrar eyni şəkildə. Deyin görüm, hansı olacaq. Bu dolma da. İyi verir mənim. Dolma iyi verərkən hərəkət eləyirmi Qasım? Xeyr.
Ona görə bizə nə Good lazımdır? olur. Sifət lazımdır. Sifət. Bəli, Evet. bəli, bəli. Yani Yenə posta burada tercüme lazımdı. He? ha Qasım, yəni mübtədaya bax. Gör mübtədada nə var. Ona, məsələn, mən indi yazsam ki, yenə eyni şəkildə bayaq sən dolmanı dadırdın. İndi dolmanı azmısan, yenə birinci iyiliyirsən ki, görüm xoşuma gəlirmi. Qasım smells. Dolma yazsam. Yenə təkrar Yenə eləm. Sənin dadım. hərəkətində, burada iyiləməyində hərəkət var mı? Hayır. Necə ya, Var. burnunu yaxınlaşdırmırsan yeməyə. Ben Ha, burnunu yaxınlaşdırırsansa deməli hərəkət elədin də. Ona görə bizə sifət lazımdır, zərf. Zer. Ay, so, sifət getdi, qaldı zərf. Tamam. Hər kəs aydındır. Ben Bax belə. Bu 3 dənə feildə ehtiyatlı olarsınız. Onların nə mənada işləndiyini cümlədən anlamaq lazımdır. Onun üçün də mübtədaya baxmaq lazımdır. Əgər mübtəda yerində insan varsa, deməli aşağı-yuxarı burada hərəkət var. Yox, mübtəda yerinə cansız bir nesne varsa, deməli o iy verəcək, dad verəcək və ya görünəcək. O zaman da bizə sifət lazımdır. Tamam mı? Belə. Ben. Yaxşı gənclər, burada iki növbəti ifadəmiz var. Bu sizə artıq tanışdır. Dedik ki, well ilə good-un fərqi nədir? Biri sifətli bir zə. Well hansındandır? Zərf İşlem yoxsa başlığı sifət? sifətliydi, harekete bağlıydı Yox, o yuxarıdakı mövzunun şərtlərdir. Amma well normalda zərfdir. Amma good sifətdir. sifət. Yani bunların birinci fərqi budur. Tamam mı? İndi gəlsə, görürsüz burada ayı well ilə təyin ediblər. Halbuki bu isimdir. Elə deyilmi? Yəni mübtəda yerində işləndi. Əslində isim deyil, əvəzlikdir. Sadəcə indi mübtəda kimi işləndiyinə görə sizə elə iyi bir yanaşma dedim. İndi bəs müəllim, xeyr ola, biz orada deyirdik ki, well-i zərf kimi hərəkəti təyin eləmək üçün işlədirik. Xeyr ola, ayı təyin eləmək üçün well verilibdir. Çünki bu istisnai vəziyyətdir. İnsanın o anki hal əhvalını ifadə eləmək üçün I am good da deyə bilərsən, mən yaxşıyam demək üçün I am well da deyə bilərsən. Bu istisna. Amma qayıdıb yaza bilməzsən ki, the book is well. Çünki well zərfdir, ismi təyin eləməz. Onun əvəzinə nə yazmalıyam? Good. Good Good. yazmalıyam. Yenə deyirəm, bax bu istisnai vəziyyətdir. Bu sadəcə sənin o anki hal əhval ruhiyyəni təyin eləyərkən mümkün olan variantdır. Yoxsa başqa cür sən ismi well ilə təyin eləyə bilməzsən. Tamam? Belə. Sonra gənclər, növbəti məsələ alone və lonely-ni biraz açmaq lazımdır. Məsəl üçün, mən sizi çaşdırmaq üçün, elə bayaq aşağıda inmirəm, kimsə diqqətini çəkdimi. Orada bir cümlə var, onu yazım, görüm, nə xatırlayırsan yuxarıda anlattığımdan. Çünki alone ilə lonely-ni artıq sənə anlattım dərsin başında. Məsəl üçün, yazıb desəm ki, Deniz feels alone yoxsa lonely? İndi siz mənə deyin. Lonely. Alone. Alone neydi kardeşler? Güzel. Güzel. Lonely neydi? Sıfat. Feel ne demekti? Hissetmek. Şimdi hansını verek bura? Alone. Lonely. Hərəkət var olduğunu düşünüb bir şəxs deyir ki, müəllim zərf verir. Lonely. Amma Hareket yok burada. hiss etməkdə hərəkət var mı? Hey. Hiss. Hey. Aha, hiss etməkdə dərsin başına dediyim hərəkət olmadığına görə onda ilə təmin edəcəksən sifətdir. Lonely. Bəli. İşte belə bir çaşdırıcı vəziyyət düşsə ehtiyatlı olursunuz. Tamam? Belə. Ben. Davam eləyək. Bax burada bir dənə də istisnai vəziyyət var. Bu yenə müəllimlərimizə lazım olacaq bir vəziyyətdir. Fikir verirsiniz. Zərfi nəyi təyin eləmək üçün veriblər? Ayı. Bu da bayaq yuxarıda well good məsələsinə bənzir. İnsanın o anki hal, ruh, əhval, ruhiyyəsini təyin eləmək üçün
istisnai bir vəziyyət kimi əlondan ayı təyin eləmək olar. Amma başqa halda olmaz. Okey? Mən aynen həmişə əmişdənmir. Bəli, indiki Mən zamanda. sınavda müəllim ar düşmüşdü. Çünki qardaşım, Ar. həmin formada iki nəfər idilər. Yanında başqa nəfər Cəm də var idi. var. Bəli, ona görə. İnşallah irəlidə onu 5-ci gün dərsimizdə izah eləyəcəm. Şagirdlərimiz işləsinlər imtahanı deyəcəm. Tamam? Oldu mən. Tamam. Bura qədər bir problem yoxdursa, keçək gedək. Kıyamam. Gənclər gəldik zərfin dərəcəsinə, əsas imtahanlara düşən növbəti məsələlərdən biri də budur. Bu sizə tanış gələcək, çünki bir əvvəlki dərsimizdə sifət mövzusunda anlattıqlarımızın aşağı yuxarı eynisini anlatacağıq. Yenə bizim 3 dənə dərəcəmiz var: adi, müqayisə və üstünlük. Adi dərəcədə sifətdə bizə hansı bağlayıcılar köməyə gəlirdi? Əz, Not sonra əz. Bəli. Və vurğu azaz. eləyirdik ki, so, as deyə bir Az not bağlayıcı var mı? sonra yoxdur. Yoxdur. Bayaq testləri Sonra da yoxdur. işləyərkən də gördük ki, qabağına not olmalıdır. Bəs as so deyə bir bağlayıcı var mı? Xeyr. Yoxdur. So deyə bir bağlayıcı Xeyr. var mı? Yoxdur. Yox. Yoxdur. Bəs not so as, not as olan yerə əlavə olaraq zən işlətmək olar mı? Yox. Xeyr. Zən olan yerə biz bu bağlayıcıları vermirik. Bu bağlayıcılar olan yerə as, not so as, not as olan yerə də zən vermirik. Çünki hər ikisi müqayisə üçün işlədilir. Müqayisə eləyərkən də bunlardan birini seçməliyik. Tamam mı? Deyirdik ki, bənzər xüsusiyyətlərinə görə əz-əzdən istifadə edirik müqayisə etmək üçün əşyaları və yaxud da qarşıda verilən nəsnə nədirsə onu. Fərqli xüsusiyyətlərinə görə müqayisə eləmək üçün də not so əzdən, not əz-əzdən. Məsəl üçün, deyir sənin qardaşın Teymur Rəcəbov kimi şahmatı yaxşı oynayır. Kimi müqayisə edir qardaşı ilə Teymur Rəcəbovu bənzər xüsusiyyətlərinə görə müqayisə eləmək üçün nədən istifadə ediblər? Əz-əzdən. Və hansı dərəcədə zərf veriblər? Adi Adi. dərəcədə. Adi. Play təyin eləmək üçün, oynamaq feilini təyin eləmək üçün adi dərəcədə bir zərfdən istifadə ediblər. Amma fərqli xüsusiyyətlərinə görə mənim nə deyir, bizim işçilərimiz sizinkilər kimi çox dincəlmir. Dincəlmək feilini təyin eləmək üçün zərf veriblər. Fərqli xüsusiyyətinə görə də nədən istifadə ediblər? Bax, buradakı notdan bilmək olar ki, bilirsiniz də, not həmişə eləcə not olaraq gəlməyəcək. Bəzən do, does kimi köməkçi feilləri artılaraq, inkarı yaradaraq da gələ bilər. Fərqli xüsusiyyəti yenə burada müqayisə eləmək üçün nədən istifadə ediblər qardaşlar? Not so as-dən, not as-dən. Ben bu sıfatta ile ola bilmez ama he, don't ola bilmez. Bəli qardaşım, çünki biz burada hərəkətin inkarını yaratmaq üçün nədən istifadə edirik? Köməkçi feildən istifadə edirik, do does-dan Don't. istifadə edirik və ona görə də don't-dan istifadə eləmişik. Hərəkəti təyin eləmək üçün nədən istifadə eləmişik? Zərfdən, yəni matdan. Mat. Bax belə. Aydındır. Xatırlayırsınız, adi dərəcədə biz keçən dəfə sifətdə so, to, very, such, quite, rather, enough istifadə eləmişdik. Elə deyil mi? Bu Ya. dəfə burada onlardan bir neçəsi yoxdur. Hansı yoxdur əsasən? Such yoxdur. Sat. Enough-ı da variantlara veriblər yuxarıda yazmasalardı. Çünki mən sizə həmin dərsdə anlattım ki, such plus zərf olmaz. Keçən dərsimizdə sousaç fərqinə bir daha toxunmuşduq. Təkrar üçün izləmək istəsəz YouTube-dan o həmin hissəyə çəkib baxa bilərsiniz. Yenə həmin məsələ burada da keçərlidir. Bu bizim qüvvətləndirici ədadlarımız yenə sifətdə olduğu kimi zərfin də ad dərəcəsində işlənə bilərlər. Sadəcə inafa diqqət edirik, çünki inaf harda işlənir? Sifət və zərfdən sağda işlənir. Qalanları isə əvvəldə işlənir. Sonra keçirik müqayisə dərəcəsinə. Müqayisə dərəcəsində keçən dəfə bizdə sifətdə yerovle var idi, amma burada yoxdur. Çünki
Zərfin müqayisə dərəcəsində problem çıxardan bircə söz var. O da neçə hecalıdır? Öli. İki hecalı. Öli zərfi R ilə dərəcəyə girir. Tamam mı? Ve bundan başka bütün zərflərə neynirsiz? Mor artırırsız. No. Yani sabah quickly görsən, qabağına ne yapıştıracaqsan onun müqayisəsini yaratmaq üçün mor artıracaqsan. Çünki eynən sifətdə olduğu kimi zərflərdə də çox hecallara mor, tək hecallara ne artırırsan? Er. Məsəl üçün, fastı necə dərəcəyə salarsan? Artıram. Er artıracaqsan. Çünki bir dənədir onun hecası. Çox hecalı olanda da mor artırırsan. Yeganə öyledir ki, onun dərəcəsi nə ilə yaranır ki, hecallarda? Er. Buna sabah mor öyle yazmaq olmaz. Bu olmalıdır nə? Öyleye. Bax, bu şekilde olmalıdır. Tamam. Sonra devam edirik. Burada qeyd olunmayıb. Hatırlayırsınız mı? Sifətin müqayisə dərəcəsini gücləndirən ifadələr var idi. Much, a little, far, a bit, a lot. Gənclər, həmin ifadələri burada da işlədə bilərsiniz. Yaxşı mı? Biz bayaq testi yoxlayarkən fikir verdiniz. Much'ın a little'ın arxasına müqayisə dərəcəsinin yaranması üçün more artırırdıq çox hecallarda. Burada da diqqət eləyərsiniz həmin məsələyə. Aydındır? Yəni, zəhmət olmasa mikrofonu bağlayaq. Sizə nümunə olsun deyə earlier yazıram. Bir də nə yazıram? More quickly. Niyə burada much ve a little'dan istifadə eləyə bilirəm? Çünki R-lə müqayisə dərəcəsi yaranıb, more-lə müqayisə dərəcəsi yaranıb. Və tərcümələr olur. Much earlier çox daha erkən, a little earlier biraz daha erkən, much more quickly çox daha sürətli, a little more quickly biraz daha sürətli deməkdir. Cəld şəkildə deməkdir. Bura qədər problem var gənclər. Xeyr. Keçdik üstünlük dərəcəsinə. Üstünlük dərəcəsində də bənzər məlumatı verəcəm sizə. Yenə deməli tək hecalı fastı dərəcəyə salmaq üçün nə artırıblar? S artırıblar. Tək hecalı sunu üstünlüyə salmaq üçün nə artırıblar? S artırıblar. Ama yenə iki hecalı ölünü üstünlüyə salmaq üçün nə eləyiblər? S artırıblar. Mos Early olardı mı bura? Xeyr. Çünki yeganə ki hecalı ki o mostdan yox. S-dən dərəcəyə girir. Gənclər, burada bir fərq var. Diqqət elədinizmi? Sifətin üstünlük dərəcəsində biz Z-dən istifadə edirdik. Amma zərfin üstünlük dərəcəsində fikir verin, heç birində Z yoxdur. İşte aralarındakı fərq budur. Sifətin üstünlük dərəcəsinə Z vermək olar, amma zərfin üstünlük dərəcəsinə Z olmaz. Bax. Bağlayaq mikrofonumuzu yenə. Və biz sifətin üstünlük dərəcəsində bizə kömək eləyən ifadələr olduğunu bilirdik. Of all, one of, sonra at, in, on, among. Həmin ifadələr burada da keçəridir. Have, has, had, evə. Bax, o ifadələri zəhmət olmasa burada da istifadə eləyərsiz. Tamam? Bu şəkildə. Devam eləyək. Bir də xatırlayırsınız ki, sifətin dərəcələrində, müqayisə və üstünlük dərəcəsində bir neçə sifət qabağımıza çıxdı ki, onlar nə morla, nə erlə, nə mosla, nə də eslə dərəcəyə girmirdilər. Onlar kökündən dəyişərək dərəcəyə girirdilər.
Məsəl üçün, biz orada həmin ifadəni good olaraq öyrəndik. Burada həmin ifadə nə olub? Well. Ki, bayaq gördüm də sən yaxşı mənasını verən good-u biz zərf kimi istifadə edəndə well-ə dəyişirdik. Amma dərəcəsi dəyişib bir yox. Bayaq Mənim good-u burada verdi. never olub ki? Necə? Burada never olub ki? Çünki good sifətdir, qardaşım. Amma well nədir? Zərf. Zərf. Ona Bildim, görə... iməlidir. Burada tərcüməyə sən Əlbəttə, sən bayaq gördün ki, hərəkət təyin eləyəndə zərf istifadə eləyəcəyinə görə well verirsən, isim təyin eləyəndə sifət verirsən. Tamam mı? Amma dərəcəsi dediyim kimi dəyişməyib, Qasım. Bax, daha yaxşı mənasında hər ikisi beta olur. Ən yaxşı Mən burada mənasında hər ikisi best olub. Bəli. Çərəkli deyildi. Necə? Beta nə idi mənası sözün? Daha yaxşı. Best-in mənası ən yaxşı. İndi cümlədə beta gələndə well verəcəyəm. Yox, artıq well adi dərəcədir. Beta müqayisədir, best-də üstünlükdür. Başa Yuxarıda düşdüm. İfadələr var, aynı bu ifadələri görəndə best verəcəksən. Zən görəndə beta verəcəksən. Məsəl üçün, əz görəndə nə verəcəksən? Well verəcəksən. Tamam. Amma diqqət edirsiniz, burada artıq Z-dən söhbət gedə bilməz. Çünki zərfin üstünlük dərəcəsində bayaq dedik ki, Z olmaz. Keçən dəfə biz bu sözü pis mənasında olan bu sözü nə kimi öyrənmişdik? Bad kimi öyrənmişdik. Bad artıq bizə lazım deyil. Çünki o sifət. Bugün dərsimiz zərf olduğuna görə onu zərf kimi istifadə edəndə nə yazacağıq? Badly. Badly. Daha pis olmağını ifadə edəndə worse deyəcəksən. Ən pis olduğunu deyəndə worse deyəcəksən. Yenə köhnə sifətdə olduğu kimi eyni dərəcələrdir. Sadəcə fərq odur ki, üstünlükdə Z vermirsən. Keçən dəfə many də var idi bu siyahıda. Many maçın dərəcələrini yaradırdıq da xatırlayırsınız. Amma bu dəfə biz zərf kimi təkcə maçı istifadə edirik. Çox mənasını verən maç müqayisədə olur daha çox more, ən çox most. Keçən Mənim dəfə... onda not so as olanda maç ola bilər. Bəli, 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 maç verə bilərsən. Az mənasını verən little elə keçən dəfə də belə idi, sifətdə də belə idi, zərfdə də eyni şəkildə qalıb. Yenə daha az less olur, ən az da list olur, təkrar edirəm. Yenə burada zərf kimi istifadə eləyəcəksənsə z artikulundan istifadə etmə. Bura qədər qaranlıq qalan bir şey oldu mu? Xeyr. Xeyr. Tamam, davam edək. Gənclər, başqa bir məsələ daha var. Bax, zərfin cümlədə yerini xatırlayırsınız. Dərsin başında bir balaca toxunduq. Ən azından sizə bir ümid yeri olsun deyə Qasımla razılaşdıq ki, müəllim dedi, zərfi adətən diqqət elədim ki, cümlənin sonunda işlədirlər. O zaman anlayacağım ki, mənə zərf lazımdır. Mən də dedim, Qasım, daha dəqiq olması üçün əgər feili təyin edirsənsə zərf verirsən, yox, ismi təyin edirsənsə nə verirsən, sifət verirsən. Bax belə. İndi gənclər, görsəz ki, bu şəkildə ismin qabağında boşluq var, sənə nə lazımdır? Sifət lazımdır. Görsən ki, cümlənin sonunda boşluq var. İndi buranı slowly boşluq verəcəklər sənin testlərində. Və boşluqdan sağda əgər isim olmasa, deməli, avtomatik anlamaq lazımdır ki, sənə nə lazımdır? Zərf lazımdır. Ən azından bu şəkildə, yenə deyirəm, ingiliscəsi zəif olan yeni başlayanlar söhbətdən çıxa bilər. Mənim indi bir də... Burada dediyin necə olacaq? İzah edə bilərsiniz birinci. Birinci burada, görsən dostum, buranı boş verəcək. Və? Walking boşluq olacaq. İndi sən walking-i gördün, bilmirsən də walking nədir? Gəl açıq danışaq. Gəzmək ifadəsi olduğunu bilmirsən. Bilmirsən. Hə. Boşluqdan burada, bax, bura boşluqdur. Altına zərf yazdığım yer. Buradan sağda Görsən ki, isim yoxdursa, Bən. Sən ücə anlaya bilərsən ki, sən nəyi təyin edirsən? Zərf.
Feili təyin edirsən. Feili təyin edəndə Rəhmin. sənə nə lazımdır? Zərf. Zərf lazımdır. İşte səni ən aşağı, heç olmasa minimal bu söhbətdən sağ çıxardacaq yolu göstərdim. Tamam mı? Ben. Amma açıq aydın konkret əgər bu, bax bura tutaq ki boşluq olacaqdı. Bu sifətdə işarə elədiyim yer. Görsən ki açıq aydın boşluqdan sağda isim veriblər. İsmi təyin eləmək üçün sənə nə lazımdır? Sifət Sifət. lazımdır. Ona görə avtomatik sifət olan variantı götürməlisən. Amma yenə deyirəm, bu həmişə belə olacaq deyə bir şey yoxdur. Bu minimal variantda yenə deyirəm, bizim ingilis dilini sırf 11-də üniversitə hazırlaşmaq üçün, 9-da buraxılışa hazırlaşmaq üçün birdən-birə qərara gəlib ingilis dilinə başlayan şəxslərə kömək eləyər. Bu indi verdiyim tüyo. Əlbəttə ingiliscəsi olan adam başa düşəcək ki, mən burada nəyi təyin edirəm, ora sifət mi veririm, yoxsa zərf mi? Aydındır. Bu məsələni daha da uzadıb, ən azından sizə qazandırdığım bu biliyi şübhəyə salmaq istəmirəm. Yəni, bununla davam edək. Gənclər növbəti məsələmizə baxaq. Burada ətraflı çox hissə var. Sadəcə bunları deməyə ihtiyac görmürəm. Çünki irəlidə biz bunları başqa mövzuların içində görəcəyik. Fikir verin, bax burada da zərfin başqa nitxlərini təyin etdiyini görürsüz. Sadəcə yavaş yavaş keçirəm ki, birdən kimsə sonra videoya baxmaq istəsə baxar. Bu hissələri sizə anlatma gərəyi duymuram. Okey. Ona görə narahat olmağa əsas yoxdur. Amma indi anlatacağım hissə vacib məsələdir. Fikir vermişdiniz dərsin başında həm sifət, həm zərf kimi işlənən ifadələrin arasında bir neçəsini işarə elədim ki, bunu irəlidə sizə anlatacağım. O deyilmi? Fast var idi, hard var idi, late var idi. Həmin ifadələrdən söhbət gedir. İndi həmin ifadələr burada qabağımıza çıxıblar. Gəlsə. Deməli, biz bildik ki, gec mənasını verən late-i həm sifət, həm zərf kimi istifadə eləyə bilirik. Elə deyil. Məsəl üçün, mən Ben yazsam ki, Adila comes to the lesson late, hatta daha anlaşılı olsun diye təyin etdiğim sözün yanında yazacağım. Adile comes late to the lesson lately. Fikir verirsiniz, iki dənə bir-birinə bənzəyən ifadə işlətdim bura. Birinci late'imiz nədir? Selam. Zərfdir, bəli. Adilə dərsə gec gəlir deməkdir. Bəs ikinci late nədir? O da zərfdir. Bəs müəllim, o da zərf, bu da zərf. Bunların məqsədi nədir? İki dənə zərf gəlib düşüblər cümləyə. Birinci zərfimiz hərəkəti təyin eləyir, Adilənin gec gəlməyini bildirir. İkinci zərfimiz isə zaman zərfi Zamanı. kimi gəlib oturub bura. Və tərcüməsi nədir? Bu günlərdə Geç sonuncu. geldik. Adilə bu günlərdə dərsə gec gəlir. Sən gördün mü ki, buradakı late-lə buradakı late-li fərqli şeylərdir? Mənim neyətli de mənim gec gəlirdi. Lately son günlərdə demək dayı dostum. Birinci late isə gec deməkdir. Tamam? Tamam. Yəni bu iki ifadəni eyni cümlədə ona görə yazdım ki, eyni anda bunların fərqli məna verdiklərini görəsən. Bunları sonra qarışdırmayasan. Sən bu saatca bunların yerini dəyişsən, olacaq Adilə son vaxtlarda gəlir dərsə gec. Mənim indi bu testə düşür. Bu testə necə düşür, birazdan deyəcəm Qasım.
Əsas-usası fərqini anlatıram sənə. Tamam? Sonra Tamam. yazıram bura. Turan studies English hard. Hard'ın çoxunu çətin mənasını bilirsiniz. Elə deyilmi? Amma təkcə çətin mənası yoxdur. Onun burada altından xətt çəkdiyim başqa hansı mənası var? Əzm var, çox. Turan ingilis dilini bu cümlədə nə yazmışam? Əzmlə çalışır. Əzmlə çalışır. Yəni müsbət bir fikir bildirmişəm də çox çalışır demişəm. Elə deyil? Ben. Bəs buraya yazsaydım ki, Turan studies English hardly. Burada nə məna verəcəydi? Demək öyrənir. olar ki, çalışmır. Düzdür. Çalışmıyor Yəni ben. burada müsbət məna verdi hard. Aşağıda nə verdi hardly? Mənfi. Bu sənə yad deyil zaten. Mikrofonu bağlayaq sənə. Hardly ve scarcely sənə əvəzi mövzusundan da tanışdı. Çünki deyirdik ki, hardly, Ben. scarcely, barely ifadələri olan cümlə inkardır. Bura İki ikinci bir inkar inkar verilmez. verilməz. Bax budur məsələ. Sabah hardla hardlini qarışdırmaman üçün alt-alta hər ikisini cümlədə yazdım. Benim o her dilin inkarın bu arada dəxli var ki. Hardinin bura o dəxlisi var ki, harddan İnkarım. hardly yaradan da başqa sözə çevrilir. Sabah bunları qarışdırmaman üçün yazdım. Bildim inkarın bir adiyyatı var. Bəli, inkarın bura aidiyyatı odur ki, Turan ingilisini çalışmır deməkdir. Yuxarıdakı cümlədə Turan çox ingilisə çalışır, altdakı cümlədə isə deyirsən Turan ingilisə çalışmır. İşte fərq. Yuxarıda inkar deyir, amma aşağıda inkar. Bəli, bəli. Gördün fərqi. Sonra Bəli. birazdan bunları niyə anlattığımı Qasım deyəcəm sənə. Sonra bax yazıb ki I can't jump any higher. Mən daha hündürə hoppana bilmirəm. Jump higher. Yəni mənim hoppanmağımı high ilə təyin ediblər, zərf kimi veriblər. Bir də yazır ki, they spoke highly about him. Onlar onun haqqında yüksək səviyyədə danışırlar, yəni onu tərifləyirlər. Qardaş, yüksəklə yüksək səviyyədə eyni şeydirmi? Yox. Bu, tərifləmək üçün işlədilən ifadədir. Bu da sənin nə qədər hündür hoppanmağınla bağlı bir şeydir. Yəni, sabah bu ifadələrdə qarışdırmaz. Sonra keçirik near-lə nearly-nin fərqinə. Deyirəm, mənim ziyarətçilərim yaxından gəliblər. Yəni, zərf kimi istifadə eləmişəm. Bu arada bunlar da zərfdir, ha? O, ly ilə düzələn ifadələr də zərfdir. Sadəcə fərqli məna verirlər. I have worked here nearly 2 years. Buradakı mənası nədir bəs? Nearly ilə olan ifadənin təqribən. Yəni sabah büyüsü gün near zərfi ilə nearly zərfini bir-birinə qarışdırmamaq lazım. Bunlar fərqli ifadələrdir. Near-dan nearly düzələndə fərqli sözə keçir. High-dan highly düzəldəndə fərqli sözə keçir. Hard-dan hardly düzəldəndə fərqli ifadəyə keçir. Bunları mənaca bilməliyik, yeni söz kimi öyrənməliyik. İndi gəldim Qasımın sualının cavabına ki, bəs bunları niyə öyrənir? Ay müəllim, yeni söz kimi olmaqdan başqa bunların bizə qatacağı başqa nə mənası var? Bu ifadələrin dərəcələri olmur. Əsas məsələ buydu. Yəni sabah bunların qabağına more, most yazmaq olmaz. Sabah bunların arxasına zən olmaz. Sabah bunlarla est olmaz. Bu ifadələrin dərəcəsi qısacası olmur. Aydındır mı? Bəli. İşte buna görə öyrətdi ay Qasım. Sabah görəsən qəsdən testdə yazacaq
Hardlayır. Olar mı belə bir şey? Yox. Olmaz. Qəsdən yazacaq more hardly. Olar mı belə bir şey? Yox, olmaz. Tamam mı? İşte bunları dərəciyə salmamaq üçün öyrətdik sizə. Mən burada çox əzal deyil, hardly. Qardaşım. Yox, istisna deyil, olmur. Neçə hecası olur olsun. Bu ifadələrin dərəcəsi olmur. Yaxşı mı? Bəli. Qısacası dərəcənin bunun yəni hecasını saymadan anlamalı sanki burada artıq dərəcə olmamalıdır. Bunları da əzbərləyəcəyik. Gənclər burada çalışmamız var. Gəlin adama bir dənə çalışma işləyək. Ondan sonra görək bu dərsi nə qədər mənimsəmişik. Deməli, birinci nümunəmizi başlasın dəniz deməyə. Dəniz deyək görək burada səhv nədir? Hətta sample-dan da başlaya bilərsən dəniz. Bax, burada məsələ nə imiş ki, üstündən xətt çəkib mürtəzə içində başqa söz yazıblar. Deməli, çəkilmiş üstündən xətt çəkib zərflə əvəz edilir. Deməli, niyə? Şey, feylə əvəz etdiyinə görə. Nədir buradakı sözün tərcüməsi? Oynamaqdır, bəli, nədir? Bəli, bəli, bəli. Oynamaq hansı nitq hissəsidir? Feil. Biz onu təyin eləmək üçün nədən istifadə eləmişik? Zərf. Zərfdən. İndi dəniz birincidən başdakinə. Deməli. Burada bu arada xatırladım ki, sifət zərf çalışması qarışıqdır. Sənə köməkdir. Zəm olmalı burada. İşte. Worse olmalı idi. Bədin dərəcələri nə idi qardaşlar? Worse. Worse. Düzgün tərəfiz də öyrənək. The worst. Sifət isə the worst. Mən bizdə zənə görə worse olmalı. Bəli, bizə nə lazımdır? Worse. Müqayisə lazımdır. Ona görə dəniz nə verdik? Worse. Onun ingiliscəsi mənimkindən daha pisdir. His English is worse than mine. Bu şəkildə. İkinci Əli desin görə Əli burada hansı səhvi tapdı? Burada mən burada neyə verirəm? Erlə işlənib, morla er işlənməz. Çip neçə hecə aldı? Çip bir hecə aldı. Tələffüzdə neçə dənə sait eşdirsən, Əli? Çip. Bir dənə. Bir dənə. İndi o bir dənənin düzgün dərəcəsini de bizə. Erlə işlənir. Bir dənə. Hecası olan sifətləri morla yox. Nə ilə dərəcəyə salırdı? Erlə. Erlə. Tamam. Bir də biz burada to be görürük. To be olmaq feilini çipli yazsa olardı, yoxsa çip yazmalıydıq? Çipli. Olmaq feilində hərəkət var mı ki, biz ona çipli verək? Xeyr, yox. Yoxdur. Hərəkət olmayanda biz onu nə ilə təyin eləməliyik? Sifətlə. İşte bunu da xatırlatmaq istədim sizə. Sonra sıra Qasımdadır. Qasım desin. Mən bilmirəm, mən için. Tamam, gəl köməkləşək Qasım. Sifət gəlib. Bunu da bilmir. No dedin nədir tərcüməsi, qardaş? Bilmək. Bilmək feilini mən sifətlə təyin edərəm, yoxsa zərflə? Zərflə. Zərflə. Ona görə qudun əvəzinə nə verməli idim? Onu əvəz eləyəcəm. Mən. Qasım. Mən bilmirəm. Well olmalıdır, Qasım. Good sifət idi, yoxsa well? Good. Good. Well zərf idi, yoxsa good? Well. Hərəkəti, no-nu bilməyi təyin eləyərkən mənə sifət lazımdır, yoxsa zərf? Zərf. Ay, işte budur dərdimiz. Sonra Adilə desin. I have been
Net farkı. Deyir mənim başım ağrımaqdadır. Çoxlu baş ağrılarım olmaqdadır. Late'in tərcüməsi nə idi? Gec. Gec. Gec bu cümləni tamamlayır mı? Xeyr. Xeyr. Late'dən cələ bir ifadə var. Late olmalıdır. Çünki late'in tərcüməsi nədir? Zərf mənasında işlədilir. Bizə o ikisi də zərf kimi işlənə bilər. Amma doğru tərcümədir. Son zamanlar. Bəli. Mənim baş ağrılarım var. Gec deyərsən, yoxsa son vaxtlarda deyərsən? Son vaxtlarda. İşte odur problemimiz. Tamam. Sonra Turan 5-cini desin. Elə Turanın nümunəsindəki test gəldi, özünə düşdü. He is really lazy and hard tries. Bəli, burada demişdiniz ki, həm okey, tamam, baxım, görüm. Burada hardly tries olacaq da. Çünki tərcümədən anlayırsan ki, uşaqlara tərcümə eləsən. Deyir ki, dünyanın bizə də gəl, he is really. Bədər o çox tənbəldir. Bədər o çətinliklə hazırlaşır. Buradakı çətinliklədir mi? Çətin hazırlaşır. Buradakı hardın tərcüməsi nə idi dedik ki? Çətin, çox. Çətin. Xeyr, qardaşlar, buradakı ifadə dediyi müsbət mənadadır. Çox hazırlaşır. Çox çalışır deməkdir. Tamam mı? Biz burada feili təyin edərkən hardın mənası olurdu əminliklə, çox. Tənbəl adam çox çalışar mı? Həm də çox çalışır. İşte odur da problem. Biz onu nə edəcəyik, düzəldəcəyik? Ərd olacaq burada. Ay, sağ ol. Çalışmır. Tənbəl adam çox çalışar mı? Xeyr. Bu da olmalıydı. Çalışmır. Hə. Ona görə biz burada dəyişdik. Mikrofonumuzu bağlayaq, səsi mexo verir. Sonra dənizə keçdik. Bax, dedim ki, bir ifadə var ki, o sizə həm quizdə düşəcək, həm də testlərdə. Bəli. Complete nədir? Tamam. Sifətdir, düzdür. Burada hal-hazırda işləndirmə yerinə görə sifət. Şokt nədir? Şok, elə bizim dildə kimidir. İki dənə sifət yanaşı gəlib. Sifət sifəti təyin eləyirdi mi? Evet. Biri zərf olmalıydı. Aysa, o biri hansıdır? O komplit. Ondan mən necə zərf düzəldim? Completely şok. Tamam şok deyərsən, yoxsa tamamilə şok deyərsən? Tamamıyla. İşte ona göre burada sıkıntı var. Sonra növbəti Ali desin. Burada bir dərəcə gəlir. Necə Ali? Burada sonda işlənsəydi maç mənimizə olacaqdı. Dənə Əliyə şans verək. Əli, burada məsələmiz nədir? Bir daha düşün. Tu adi dərəcədir. Aha, o zaman bir düzəlt, biraz kömək elə bizə görək nə demək istəyirsən. Tu adi dərəcədirsə, maşınla işlənməz. Aha, çox yaxşı bir yerə yaxınlaşdın. Deyirsən ki, müəllim, bizim zərfimiz adi dərəcədədirsə, bir dənə tu bəs edir ki, burada fikri tamamlayaq. Yəni, maça ehtiyac yoxdur. Bu bir. Yox, müəllim, mən tu-nu çıxardası olsam, maç verəsi olsam, nə olacaqdı burada? Səhv olardı. Niyə səhv olurdu ki? El-elə düz olsun. Maçı verəsi olsam, nə olacaqdı? Maç hansı dərəcə ilə işləyir? Maç əvvəldə
Üstünlük dərəcəsi ilə işləyir. Yox qardaşım, o boyda testdə biz maç hansı dərəcəni işlətdik? Müqayisəni indi. Müqayisəni. Quickly-ni müqayisəyə salmaq üçün nə verməliyəm? Məlum olmur axı Quickly-ni müqayisədə. Niyə qardaş? More ilə işlənir. More ilə işlənir. More ilə. Bizə dənə dedi ki, early idi ki, kecallarda early-yə olurdu. Qalanlarına nə verirdi onun dərəcəsini yaratmaq üçün? More. More verirdi. More. Maçda hansı dərəcə ilə işlənirdi? Müqayisə. Müqayisə yaranıb, deməli, maç işlənə bilər. Ya maçı atıb tunu saxlayacaqdın, ya tunu atıb onu müqayisə dərəcəsində sağda yazdığım şəkildə verəcəkdin. Aydındır. Bəli, mən. O... Çox sürətli qaçır deyirsən və yaxud da ki, o çox daha sürətli qaçır. She runs too much quickly. İkisindən birini atmaq lazım idi. Sonra 8, bu kimin sırasıdır? Qasımın. Mənim burada veri var. Qasım veri ilə loud düzgün işlənib. Düzgündür mən. Qoy sənə kömək edeyim. Deyir, o çox səsküylü adamdır. Amma... Baxaq görək, behave qoydur. Mənim iki dənə sifət yanaş gəlir. Behave davranmaq deməkdir. Behave faildir. Quiet nədir bəs? Sifət. Tamam. Davranmağı sifətdən təyin edərsən, yoxsa zərflə? Zərflə. Onda onun zərf eləmək üçün nə edəməliyəm, qardaş? Mənim quiet. Zərfi necə qururduq? Quietly. Ama fikir ver, bizde müqayisə veriblər burada. İndi gəl quietly-ni də müqayisədə verək də, bura uyğun olsun şərtə. Necə? More quiet. Ay, sağ Bax, bu şəkildə doğru olardı variantımız. Deyir, o çox səs küylüdü, məsləhət verir ki, o çox daha sakit. Bağlayaq mikrofonumuzu yenə. Sonra növbəti. Burada as adi dərəcədir. Fast da yox, fast olmalıydı. Bəli. Fast olanda. Bəs üzmək feilini təyin eləmək üçün mən bura fastlı yazmalı deyildimmi? Bəli. Xeyr. Çünki fastlı deyə bir ifadə yoxdur. Fast həm sifətdir, həm zərfdir. Deməli mi dərsin var? Bəli, hərəkət təyin eləmir. Onu deyirəm da, dərsin başında bir qrup öyrəndiyə ifadələr vardı. Həm sifət, həm zərf olurdu. Hə, istisna hal. Hə, istisna hal. Yəni, sabah fastı, fastı eləməyin. Tamam? Tamam. Yaxşı gənclər, nümunələr üzərindən də baxdıq, dərsimizi yekunlaşdırırıq. İndi ekran qeydini dayandırıb, sonra ev tapşırıq verəcəm sizə. Mermi